İçərisində 40 ton un məmulatları olan iki tır dünəndən etibarən Ağdam-Xankəndi yolunun üzərindəki Rusiya zülməramlarının postunun qarşısında gözləyir. Ağdam-Xankəndi yolundakı vəziyyət barədə ətraflı məmulatları əməkdaşımız Mahmuddan alacaq. Salam Mahmud, bu saata qədər nələri müşahidə etmişsən, buyur, səni eşidirik. Hər vaxtınız xeyir olsun Röya. Dünəndən etibarən bura gələn Azərbaycan Qızılay Parayı Cəmiyyətinə məxsus humanitar yüklə dolu tırlar, 2 ədəd tır burada artıq bir gündür ki gözləməkdədir. Gördüyünüz kimi bax, bu tırlar Ağdam-Xankəndi yolunda dayanıb Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi postun qarşısında və artıq bir gündür ki gözləyirlər. Qeyd etdiyiniz kimi 40 ton un məmulatı var bu humanitar yükün içərisində və qeyd etmək yerinə düşər ki, dünən sülhməramlıların həkiminə məhz bu yükün sertifikatı, keyfiyyət sertifikatı da təqdim olundu. Azərbaycan Qızılay Para Cəmiyyətinin əməkdaşları, əlaxsus da Qarabağ regionunda mövcud olan bölmələrinin əməkdaşları, Ağdam, Füzuli, Tərtər, Bərdə üzrə bölmələrinin əməkdaşları, könüllüləri hazırda dünəndən etibarən də məhz bu Ağdam-Xankəndi yolunda dayanaraq bu dinç nümayişi, humanitar nümayişi davam elətdirirlər. Gördüyünüz kimi əllərində Azərbaycan Qızılay Para Cəmiyyətinin bayraqları var. Üzü Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi posta tərəf o bayraqları nümayiş etdirirlər və humanizm prinsipi, vəhdətlik prinsiplərini dinç şəkildə nümayiş elətdirirlər və cavab gözləyirlər Rusiya sülhməramlı kontingentinin rəhbərliyi tərəfindən bu humanitar yükün Qarabağda yaşayan erməni əsilli vətəndaşlara çatdırılmasıyla bağlı razılıq gözlənilir və bu razılıq əldə olunan kimi, razılıq verilən kimi bu humanitar yük Qarabağ ermənilərinə çatdırılması üçün tam hazır vəziyyətdədir və artıq bir sutkaya yaxın vaxtdır ki bu proses davam edir, yəni gözləmə müddəti davam edir. Hələ ki Azərbaycan Qızıl Aypara Cəmiyyətinin əməkdaşları burada gözləməkdədirlər. Mən qeyd edim ki, burada eyni zamanda dünən gecələmək üçün də müəyyən şərait yaradıldı. Bu onlar üçün Qızılay Para Cəmiyyətinin əməkdaşları üçün 3 ədəd çadır quruldu və onlar gecəni burada keçirdilər, istirahət etdilər. Eyni zamanda müşahidələrini də, bu dinç nümayişlərini də davam elətdirdilər. Gecə boyu da biz buradaydıq və onları, belə deyək, onlarla həm söhbət olduq, onlar da bildirdilər ki, onlar burada bu dinç nümayişlərini, yəni bu təşəbbüslərini davam elətdirmək əzmindədirlər və bu humanitar yükün çatdırılması işində fəal iştirak etməkdən məmnundurlar. Yəni bu bir insanlıq vəzifəsidir, bir insanlıq nümunəsidir, hansı ki Qızılay Para Cəmiyyətinin bütün prinsiplərinə uyğun gəlir, eyni zamanda Beynəlxalq Qızıl Xaç və Qızılay Para Hərəkatının prinsiplərinə tam olaraq uyğundur və əsas məsələ bu Qızılay Para Cəmiyyətinin bu insanlıq naminə bir tövfəsidir, hansı ki bu bugün artıq bir gündür ki bu nümayiş burada baş tutmaqdadır. Hələ ki bizim Ağdam-Xankəndi yolundan çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Buyurun, söz sizdədir.